Salam dostlar, necəsiz? İnşallah yaxşısınız. Şükür biz də yaxşıyıq. Səhər-səhər uşaqlara səhər yeməyi hamısını hazırladım, qoydum. Tez qaçıram, bu Metkinişkana ayağının məktəbinə verim. Gələm, dünən, böyün bir də səhər qəbul edirlər. Mən böyün aparım, tez verim. Birdən artıq əsçiyinəs içində olar. İstəyərlər, səhərə çatdırım bir də. Belə səhər-səhər tez qaçım, əlimdən çıxsın. Bir daha bir yüzüye gideceğim böyün. İnanırsınız ki az kala bu mektep yollarını ben unutmuşam. Gitmeye, gitmeye. Neyse aydır biz mektebe gitmiyoruz. Mektebin olduğunu, mektep diye bir şeyin olduğunu böyle unutmuşam. Yol gidici de ne araştırdım? Kofeinin faydalarını. Hakikaten ben size demiştim, ben hastalanmıştım. Boğazım falan, sürək nəsə bir bəlğəm çox kömək edirdi. Yəni, kofein içəndən sonra məndə nəsə effektli bir şeylər görürdüm. İndi dedim ki, mən açım, baxım həqiqətən də faydalarına. O qədər faydaları var, yəni onun içində öz sürəyə də kömək edir. Ağlınızda bulunsun. Çünki mən faydasını görürdüm, amma tam nədir, nəyə görə yəni kömək elədiyini. Girdim bu evlərdə arasıyla gedirəm. Şu maşın yolları. Maşının səsi millətin baxışı olmasın ki, bu qız nə danışır belə telefon üzrə tutub. Girdim bu binaların arasına. Hə, belə sözüm ondadır ki, yəni siz də öz sürəyiniz, boğazınızın ağrısı, nəsə belə bir şey olanda tura belə kofeyini həqiqdən də kömək eləyir. Yaxşı, mən gedim. Verim tez. Mən girdim sinifə, ayağın dəftərlərində götdüm. Belə keçət eləyib adlarını bu dəftərlərin üstünə yapışdırmalıyam. Bir də abloşka. Elə əlimdə üçün yol üstü fix price magazini var idi. Dedim girim baxım razmezərinə. Çünki belə standart razmezərdədir. Abloşkalar baxım razmezərinə olsa alım. Evdə bir dəstə var. Heç biri bir işe yaramır. Heç biri bir-birinə uymur. Təbii olaraq tapmadım. Bir ən böyük, bir də ən balaca. Balaca dəftərlər üçün. Baxın, bu bir ortadır. Nə oyanlıqda, nə buyanlıq. Bu qazmerində də tapmıram. Bizdə evdəkilər də elə. Böyükdür, bir də balacadır. Mən gəldim məktəbdən. Əslində, dünəndən biraz yemək var. Biraz da özünüzə güya diyetikçisi gibi şeyler eləyirəm. Bu şeydən. Həm badımcan, kabaçki. Kabaçki bir dənə qalıb azdır. Yenə lobya, xalım dünən yollamışdı. Lobya, soğan, pomidor. Heç kəs qatışdıracağım. Bir də dünəndən o ətlərin suyu qalıbdır. Ondan dökəcəm üstünə. Ətlə suyunu da pişsin. Yəni ki, plovdan da var, qarasından da var. O qarasına neyinəmək olur? Tək ətdir soğanlısını. Ay, deyinə uşaqlara makro deyib. Üstünə qoymalar mı? Günə makro yeyiblər. Yəni, dünəndən qabaq ki, makro pişirmişdim. Dünəndən də qalmışdı. Axşam uşaqlar yedi ondan, plov yemədilər. Yenə rəhbərə şahəsər yaratdım. Həmsin doğradım üst-üstə. Biraz o dəfə reyhan atmışdım, xoşuma gəlmişdi. İndi yenə biraz keşiş, biraz da reyhan. Ətini də suyundan töküm. Geçsin. Kamera axırınızı daha nə vaxt açmışam, o da yadımdan çıxıb. Temanı harada saxlamışdım, o da unutmuşam. Yeməkdə yemişik, yığışılıb da. İndi... Bir hərdəsə 10 dəqiqə çıxmalıyıq, 1 dəqiqə getməliyik. Biz çıxdıq oradan, indi yenə bir yeri yolluqlar. Ora gedəcəyik, qoçak ürəyəcəyik, belə. Məni 2 dənə yeri yollamışdı, həm də kağıza fikir verməmişəm, həm də 2 dənə kağıtlar demişdi məni üstə qoçdu. Onu da gəldik, ikisini də tepətdədim. Yazdırdım, çıxdım. Onlar da belə farklı. Görüşürüz.
Sizin biz uşaqları bir yere çatmalıyıq, gəzdirməyə. Gedək evə ki, çox gec olmasın. Uşaqları da çıxaraq, gəzdirək. Mən burada gözləyirəm, ortam dostunu gördü. Onunla söhbət edir. Hələ buradayım, mən sizə göstərim uzaqdan onları. Görün, boy fərqlərinə baxın. Orxan görsən. Orxan onun yarısı boydadır. Həddindən artıq uzundur. Orxan iki dostu var, iki dənəsi də belə çox uzundur. Bu vəqşi bir polnuydu, vəqşi. Orxan onun yanında duranda çox gülməli olur. Normalde yani Orxan çox balıcı boy deyil. Amma bunlar o qədər həddindən artıq uzadırlar ki, Orxan bundan yanında çox gülməli görsəndir. Fantanda niyə vurmuyuzlar? Bilmirəm. Mən durub biri ilə söhbət eləsəydim, Orxan başımın üstündə tez ol, tez ol, tez ol, tez ol. Amma özü başladısa ki, çox qutarma. Tərəliyə mən sulqamı bəhtləmişəm, çünki tam geyiminə mənim sulqam uyğundur. Çünki bunu gördüm, bu da tam mənim geyimim uyğundur. Dedim, bunu böyle mən götürməliyəm, onu da sən. Belə. Ah, gerek biraz sorulamak gerek. O skate'i sen götürdün. Şimdi o birşeyler de diyecek ki bize de bir şey bir katı çıkanlar. Birincisi cedecek pomadayının, ikincisi cedecek bazıyla, üçüncüsü cedecek skate. Karanlık şöyle güzel olur. Hamsi renk renk olur. Renkli olur. Ay ay. Ne çeksin? Ya bu istasyon sonra burada bunlar hamsi yakınlıkta yaşayanlar da ki. İstansalarda ki sen istanırsan sen pantanın ile pantanın hiç kurumaz da. Ne çıkıyor? Sağlındı. Herkes sistem var, bak böyle işlem olamay, bak. Ne olsun ki eline durabilirsin ki? Eline durarsan ki su kesilmiyor sana. Yok, sağ ol. Ya sen gidin. Hamı kiyirsi istiyor. Nu baxarıq, ha eşit oturarıq. Yer olsa. Ayan da Magdansa istiyor. İstemedi, onlar getdi Magdansa alsın. Gidin, bunların karnı doymayınca kefleri açılmır. Heç nədən rahat olmurlar, razı olmurlar.
Başlarına gelmez çünkü karınları açdı. Yemeklerini yesinler. Ondan sonra. He, bunun da keyif açıldı. Ye, bollanma. Sen de acımıştın. Yediler yemeklerini bir de dağıttık dedik. Hava karalanda. Laf gözal olur. Işıklarını yandırıp var. Yine tam karalmadı olsun. Yine tam görsemler. Ama rençli döndü. Benimkileri görürsün de. Ama bunlar korkur. Neymiş var bir şey korkur. Yakın geçmir işleye. Biz eve kaydırıq. Gezdik, dolandıq. Ev vaxtı çatdı. Hələ səpələnib bir tərəfə. Mən də istəyirəm burada da videomu bağlayam. Burada isə bir üçüncü yol var. Maraqlı. Burada da vlogumuzu sonlandıraq. İnşallah sevərək bəyənərək izlədiyiniz bir vlog olar. Abunə olmağı, yorum yazıb bəyənməyi də unutmayın. Sağ olun, hələlik, sən görüşərik inşallah. Adımlar mənə baxdığı üçün də öz-özümü itirirəm, danışamıram.